Dediğim alınmasa komşumuz da sana böyle üçünü keseceğim. Güzeler. Görek ya. Bir dakika gözle. Bir dakika gözle. Kağıdı benim çıkarım yazıram. Bir dakika gözle. Salam Emir. Salam Emir. Memiş baka. Dediğim alınmasa. Alınmaz. Arvat geldim. Ha, çi geldim. Pulları da koyayım yerine. Koy, koy. Alışkanım da tapıldı. Tapıldı? Nerede? Demek pilekenler de dağıldı. Aha. Akşi. He? Akşi pulları mı? Arvat. Bu kağız? Bir de gidiyorum. Kağız sonra. Bir görüp pul getirdin. Aa, evde. Sen. Ayda. Ali diyorlar. Aa, bu nedir? He. Kim götürebilir pullar? Deyersen ben bilirim kim götürüp. Kim? Ali götürüp pulları. Sen Mila ile çoktan görüşürsen. Bu da konuşu. Mene bacı değil, erimle görüşür. Ay Arvat. Ne giz girdaysa. Sen niye öyle düşünürsün? Dünen çağırmıştım. Gelip tokları düzeltsin. Ne olsun? Olsun ki, pilekanlardan düşəndə alışqan Alikin əlindən düşdü. Üzərində də adətinə görə kardigrama çəkmişsən. Alışqanı götürən pulları da götürər. Mən bu dəqiqə narayla danışaram. Ay, ama deyən görüm, deyən görüm. Bəs Milanın əl yaylığı sənin şalvarının içində nə gəzir? Hobbisidir, dəsmalarını saxla yazır. Bu da konuşur. İndi ben gidip onunla danışarım. Arvat. Ayrıca sen benim elimden görüşürsen utanmırsan sen dəsmalı da benim elimin şalvarının altında ondan dolanandın. Senin elin benim elimden boğulmuyor. Üstelik elimden alışkanlı oluyor. Hele bu azmış gibi elime girip dolanına dəsmalı da oluyor. Manyaktı ki o senin elin. Ay kız manyak sessiz. Get. Pulları çəkməki oğurlayıb. Bəs sonra. Bu nə deməkdir ki? Bu o deməkdir ki, sən orada Nara xanımdan orada mübahisə edəndə. Bax, mən bu işıq pulu kağızını bizim şkafın altından tapdım. Özdə ki, Məmiş Qəmişzadənin adına olan pul kağızı. İndi bir şey var. Çəkməkinin adına gələn kağız bizim evdə nə gəzir? Deməli belə çıxır ki, bizim pulları çəkmək oğurlayıb. Bu dəqiqə mən polisə zəng edəcəm. Yox, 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 ay kişi, yox. Gecə növbəsində işləsən. Dur, dur, gedək sən yola salam gedişə. Sabah danışarıq, dur. Yaxşı. Dur. Olaydı, nağrıdır. Sevgilin deyir pulları sənə oğurlamışsan. Hələ üstəlik zarqalkanı da sən götürmüşsən. Qələt eləyir deyir. Mən pulsa oğurqa babışam. Pulları mən bilirəm kim oğurqayır. Milla oğurqayır. Özü elə eləyir ki, əgri xəbərə olmasın. Bu hardan ağına gəldi? Ava bu kağız Milladan düşdü. Burada da çəkməsinin adı var. Dönək çəkməsi topazda 100 manat pul ödəsin.
Yaxşı, bıçağı zibirlere deyiyim. Sen ola bəsdir, əmçə, kurban ol əmçə. Onsuz da 7 tane gəlsin bir yan. Sen ola əmçə, sonra danışarım. İndi mən tələsirəm, işim çoxdur, sonra danışarım. Salam. Nə salamı? Bayağıdan da işitmirsən səsküyü, sonra söhbəti işitmirsən. İşitirəm, nə et ki? Pul sən oğurlamışsan. Nə pul? Yox, pul mən oğuramamışım. Pulu sənin ərin oğuruyor. Bu ne deməkdir? Verib naraya. Bu ne deməkdir? Mən başa düşə bilmirəm. Bu deməkdir ki, dünənlərin ərin mənə ayaqqabı verdi təmir eləməyə. Hə, nə olsun? Ayaqqabına, krokunçuna bir yerdə naranın şəkildə çıxdı. Yox, məndə qalacaq. Yaxşı, yaxşı. Mən tələsirəm. Mənə zəh gəlib, getməliyəm. Sonra danışarıq. Sonra danışarıq. Hara gedirsən? Sağ ol. Milay, pulu sən vermişsən? Yox. Nə pul? Bəs sənin topaq kağızın Milada nə gəzir? Bəs sənin şəklin Milanın əlində nə gəzir? Ha? Vallahi mən onunla görüşmürəm. Ay kişi gözün aydın. Pul tapıldı. Pul elimdədir. Bax, indi qoyuram yerinə. Hə. Deyirəm, əzim. Bəlkə biraz da söhbət. Yox, əlim sabah gecə növbəsindədir. Sabah gəlirsin, söhbət edəyəm. İndi yığışdır bu kağızı. Yığışdır, get. Mən şimdi qutardım, gedin. Gəlirəm, zəhmət olmasın, mən baxdım işimə bax. Və, yaxşı, gəlirəm. Yaxşı, dayı, nişan vermişsən, evə. Bir dəqiqdə. Sən mənə bir kağız veriyorum. Bax, hava, takar. Bir dəqiqə, kömür yazsın. Nereye görürsen, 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 nereye görürsen
Oğlum otuza gidiyor mu? Yok yok, bana gidiyorsun. Kaç görelim. Çok aşık olmasın ya. Gel, gel içeri. Gel. Ne oldu? Alındı. Alınmazsa çıktı. Ne oluyor bunlar? Ne oluyor? Gelin olsun, gel bakalım. Bıktımız güler, eğer sen gülsün.